hərbi cinayətkarlar da çıxacaq ortalığa və mən çox istəməzdim ki, onların içində bizim azərbaycanlılar olsun. Ona görə də sizə bir fikir söyləmək istəyirəm. Ukraynada Azərbaycan diaspora fəalı Yalçın Qəhrəmanoğlu Kanal 13 vasitəsilə Rusiyada yaşayan azərbaycanlılara müraciət edib. Yalçın Qəhrəmanoğlu Rusiyanın işğalçı siyasətində orada yaşayan azərbaycanlıların yer almasını istəmədiyini, eləcə də gələcəkdə Putinin müharibə cinayətlərinə qiymət verilərkən cəzalananlar arasında azərbaycanlıları görmək istəmədiyini bildirib. Hörmətli Rusiyada yaşayan soydaşlarımız, qardaşlarımız və bacılarımız. Mən Yalçın Qəhrəmanoğlu Kiyev şəhərindən salamlayıram Ukraynadan və bildirmək istəyirəm ki, bizi çox narahat edən bir məqamı istəyirəm sizlərə söyləyəm. Narahat edən odur ki, bildiyiniz kimi artıq 7-ci aydır ki, Ukraynada qanlı müharibə davam edir. Ukrayna xalqı mərcəsinə, qəhrəmancasına müqavimət göstərdi, böyük əraziləri işğaldan azad edibdir. Bunu da Rusiya hərbisi, Rusiya dövləti və onu idarə edən Putinlər, onun çevrəsi yaxşı başa düşürlər ki, bu müharibənin sonu məğlubiyyətlə bitir Rusiya üçün. Ona görə də öz hərbi hissəsini böyütməkdən ötürü bir mobilizasiya əl atıblar. Təzdən istəyirlər güclənsinlər, çoxlu insanlar cəlb eləsinlər və bu kimi də belə başa düşürəm ki, bizim azərbaycanlıları da Rusiyada yaşayan azərbaycanlılar bu müharibəyə cəlb eləmək istəyirlər. Mən buradan sizlərə xəbərdarlıq edirəm, hörmətli soydaşlarımız. Bu bizim müharibə deyil. Bu olduqca qanlı müharibədir. Bu qanlı müharibəni də hazırlayanlar özləri də elə çirkin qanlı adamlardır. Və bu müharibədə məqsəd heç də bizə uyğun deyil. Burada gəlib özgə bir ölkəni işğal eləmək, insanları öldürmək, uşaqları öldürmək, kəndlərini, şəhərlərini viran eləməkdir. Yəni başa düşün, bu müharibənin sonu sonuna çox qalmayıbdır. Bu müharibə sona yaxınlaşır. Amma bu müharibədə mütləq olaraq bir hərbi cinayətkarlar da çıxacaq ortalığa və mən çox istəməzdim ki, onların içində bizim azərbaycanlılar olsun. Ona görə də sizə bir fikir söyləmək istəyirəm ki, bacardığınız qədər öz bütün resurslarınızdan istifadə edin, çıxış yolu axtarın, nə yollardansa bu Ukrayna müharibəsində iştirak eləməyin, bu müharibədən uzaq durun. Son vaxtlar özünüz görürsünüz ki, Ukrayna Rusiyanın böyük bir kütləsi başlayıb Rusiyanı tərk eləməyə. Bu necə oldu belə? Ruslar bu müharibədən qaçırlar. Ruslar bu müharibəni lazımsız sayırlar. Və nəyə görə bu azərbaycanlılara lazım olmalıdır? Bu Azərbaycan ümumiyyətlə lazımsız bir müharibə. Bizim öz müharibəmiz olub, 44 günlük Qarabağda müharibəmiz. O müharibədə bəli, hər bir azərbaycanlı canını vermək hazır olubdur. Vankomatların qapılarını sirkələyirdilər ki, yazılmaq istəyirlər, döyüşə getmək istəyirlər. O bizim müharibədir, o bizim vətənin müharibəsidir. O müharibədə bir haqq müharibəsidir. Biz o torpaqlarımızı azad eləmək istəyirik. Və həmən ki, kimi də bu haqq müharibəsində biri də baş verir Ukraynada. Ukraynada dinç yaşayış var idi. İnsanlar firavan yaşayırdılar, xoşbəxt yaşayırdılar. Biz də burada böyük bir icmayıq. 100 min azərbaycanlı burada təkcə vətəndaşlıq qəbul edibdir. Biz də öz həyatımızı davam edir. Sonra bu bəla gəldi. Bu bəla gələndə avtomatik olaraq biz də qaldıq bu müharibənin dərdinə şərik olduq. Və bugünkü gündə 15 nəfərə yaxın azərbaycanlı bu müharibədə həlak olub. 2 dəfə artıq mülkü şəxsiyyət bu müharibədə məhv olubdur. Ona görə bizim də başımıza burada böyük işlər gəldi, böyük bəlalar gəldi. Amma buna baxmayaraq biz də Ukrayna xalqın yanında, Ukrayna hərbiçilərin yanında, Ukrayna dövlətin yanında biz bunların haqq mübarizəsində bunları dəstəkləyib və başa düşürük ki, gec-tez bu müharibə yekunlaşanda ola bilər biz azərbaycanlılar da bir yada düşdük, biz azərbaycanlılar da bir tarixə düşdük. Ən azı bütün dünyanın diqqəti buradadır, bütün dünya maraqlıdır ki, Rusiya buradan rədd olsun, geçsin, Rusiya öz qoşununu yıxsın. Məqamda təsəvvür edin ki, Rusiya qoşunu təzdən təşkilatlanır, təzdən güclənmək istəyir. Heç bir məsələdə də heç nəyə də nail ola bilməyəcəkdir. Ona görə ki, artıq gedişat dəyişibdir. Dünyadan bura, bütün dünyanın sivil ölkələrindən bura modern silah gəlir. Ukraynalar çox yüksək səviyyədə döyüş aparırlar. Ukrayna çöllərində, meşələrində minlərlə Rusiyanın hərbiçilərin artıq 60 minə yaxınlaşıbdır. Rus əsgərlər hansı ki, burada həlak olubdur. Çox istəməzdim ki, bizim azərbaycanlılar da onların sırasında həlak olsun. Çox istəməzdim ki, bizim Azərbaycanın hərbi cinayətkar olsunlar. Çox istəyərdim ki, biz Azərbaycan həmişə başımız uca gəlsin. Və bilin, birdən çıxış yolu tapa bilməsəz, birdən görsəz ki, heç bir variantlarla, heç bir yollarla
uzaqlaşa bilmirsiniz, qaça bilmirsiniz müharibədən. Bunun çıxış yolundadır ki, Ukraynanın ərazisində olanda, döyüşdə olanda təslim olun. Keçin Ukrayna dövlətinin tərəfinə. Keçin, onlar sizi başa düşəcəkdir. Mütləq olaraq onlar sizi anlayacaqdır. Ora keçməklə siz həm həyatınızı xilas edə bilərsiniz, həm də ki bizim adımızı, Azərbaycanlı adımızı xilas edə bilərsiniz. Ona görə bax belə oyaq olun, başa düşün ki, bu yenə də qeyd edirəm, bu bizim müharibə deyil, bu çirkin müharibədir, bu çox haqsız müharibədir və bu müharibədə Ukrayna xalqı bacardığı qədər öz müqavimətini göstərir. Çox çətin durumları çox, amma çıxış yolu var və çıxış yoludur ki, Ukrayna mütləq qələbə ilə yekunlaşacaq bu məsələyi və burada da çox istəyərdim ki, Azərbaycanlılar da bir qəhrəman kimi özlərini göstərsinlər. Necə Ukraynada bugünkü gün göstərdilər, çoxlu yaralananlar da var, hərbiyə gedənlər də var. Heç kim məcbur olunmuyubdu. Təsəvvür edin ki, 100 minlərlə Azərbaycanlı yaşayır burada Ukraynada. Onlar da başa düşür vəziyyəti, onlar da iştirak edir. Amma Rusiya da necə? Rusiya, təsəvvür edin ki, həmin Rusiya dövlətidir ki, bugün Azərbaycanlıları, digər millətləri, xalqları yığıb hələn bir gətirib burada qırdırmaq istəyir. Ruslarınki olmasın, elə Puşkinin məhsə deyirlər. Yəni məhv etmək istəyirlər burada. Həmin Rusiyadır ki, iki dəfə bizim dövlətçiliyimizi parça-para edibdir. Bizim hər zaman müstəqilliyimizi dağıtmaq istəyibdir. Həmişə zərbələr veribdir. Həmin ki, Qafqazda, Qarabağda da həmişə Rusiyanın əli olubdur. Bu həmin Rusiyadır. O Rusiya bizim bütün ziyalarımızı tarixdə məhv edibdir. Ukraynada bizim bir rəşən bir məqamlarımız var. Biz bir-birimizi başa düşürük ki, dövlət kimi. Ona görə mənə gəlir ki, bundan sonra Ukrayna Azərbaycan dövlətinin, Ukrayna Azərbaycan millətinin münasibəti biraz da bərkiyəcəkdir, biraz da gücləyəcəkdir. Bu qədər. Çox sağ olun diqqətinizə görə. Yaşasın Ukrayna, yaşasın Azərbaycan.